Haber Batı kanalına hoş gelmişsiniz. Kanala abone olmağı, şərhinizi yazmağı unutmayın. Diqqətiniz üçün təşəkkürlər. Bakıda zorlama, seksual xarakterli zorakılıq hərəkətləri etməkdə, şantaj, quldurluq və soyğunçuluq cinayətləri törətməkdə təqsirli bilinən Astara rayon sakini. 1993-cü il təvəllüdlü Rəsul Qafarlının cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Unikal Ork Publika Azı istinadən xəbər verir ki, Rəsul Qafarlı 22 dekabr 2016-cı il tarixdə saat 23 radələrində Nərimanov rayonunun ərazisindəki Gənclik Mal Ticarət Mərkəzinin yaxınlığında Şahin Məcidzadənin taksi fəaliyyəti ilə məşğul olduğu Chevrolet markalı avtomobilinə minib, onun istəyi istiqamətə sürməsini bildirib. Taksi pulunu vermədi, telefonunu da ələ keçirdi Rəsul Qafarlı Nəsimi rayonunun ərazisindəki Azadlıq prospekti ilə Nəsib bəy Yusuf bəyli küçələrinin kəsişməsinə çatdıqda. 5 manat məbləğində sərnişin daşıma haqqını ödəməkdən imtina edib. O, avtomobilin ön oturacaqlarının arasındakı saxlanç yerindən sürücü Şahin Məcidzadənin gözü qarşısında 180 manat dəyərində Samsung Galaxy 2 markalı mobil telefon cihazını və telefonun içərisində olan 10 manat dəyərindəki mobil telefon kartını götürərək avtomobildən düşüb. Daha sonra Rəsul Qafarlı 2017-ci il martın 25-də sosial şəbəkədə Aytən Babayeva adı soyad şərti verili bilə tanış olub. O, söhbət etmək bəhanəsi ilə aldadaraq martın 27-də saat 14 radələrində Aytən Babayevanı Metropolitenin Köroğlu stansiyasının yaxınlığındakı İspanaq adı ilə fəaliyyət göstərən kafeyə çağırıb. Aytən Babayeva sosial şəbəkədə tanış olduğu Rəsul Qafarova inanıb və onun dəvəti ilə həmin kafeyə gəlib. Həmin vaxt Rəsul Qafarlı Aytən Babayevaya qarşı sevgi görüntüsü yaradıb. Əslində isə özgənin əmlakını açıq talamaq niyyəti ilə ona məxsus 150 manat dəyərində Huawei markalı mobil telefonu sonuncunun iradəsinə zidd olaraq əlindən zorla alıb. O, telefonunun içərisindəki mobil nömrə kartını çıxardıb və öz istifadəsindəki iPhone markalı mobil telefona daxil edib. Sonra Aytənin mobil telefonunu özünə qaytarıb. Aprelin 9-da saat 14 radələrində Rəsul Qafarlı Nəsimi rayonu ərazisindəki Metropolitenin 28 may stansiyası yaxınlığında Aytən Məmmədova ilə yenidən görüşüb. O, qızdan iPhone markalı mobil telefonu zorla əlindən alıb. Subay olduğunu dedi, qızı aldatdı. Bundan əlavə Rəsul Qafarlı Gülnar Səlimova ad və soyad şərti verilib ilə rəsmi nikahda olub və birlikdə yaşayıb. Belə olan halda o tanışı Aytən Babayevaya özünü subay kimi təqdim edərək sonuncu ilə ailə həyatı quracağını bildirib. O, bu hərəkətləri ilə Aytən Babayevanın etibarını qazanıb. Evinə gətirdi, zorla yatağa saldı, Rəsul Qafarlı əvvəlcədən hazırladığı plana əsasən Aytən Babayevanı ailə üzvləri ilə tanış etmək adı ilə. Əslində isə cinayətkar əməlini reallaşdırmaq məqsədi ilə aprelin 1-də saat 10 radələrində yaşadığı Sabuncu rayonu, Zabrat qəsəbəsi, İstixana kombinatı 4-də 35 saylı evə gətirib. Bu zaman Rəsul Qafarlı evdə ailə üzvlərinin olmamasından istifadə edib və Aytən Babayeva ilə bir qədər söhbət edib, sonra cinsi əlaqədə olmaq istəyini bildirib. Bu vaxt Aytən Babayeva bakirə olduğunu, heç kimlə hər hansı formada cinsi əlaqədə olmadığını bildirib. Rəsul Qafarlı onun dediklərinə məhəl qoymayıb. Təcavüz olayını gizli çəkiliş etdi, daha sonra o, Aytən Babayevanın qolundan tutaraq iradəsinə zidd evin yataq otağına zorla aparıb. Əvvəlcədən hazırladığı plana əsasən istifadəsində olan Aytən Babayevanın xəbəri olmadan gizli formada otaqda gizlətdiyi iPhone markalı mobil telefonun kamerasını onu zorladığı istiqamətinə yönəldib. Çəkilişini aparıb. Bununla da Rəsul Qafarlı Aytən Babayevanı özündən aslı hala salıb və gələcəkdə cinsi əlaqədə olmağa məcbur edərək zorla ona təcavüz etməyə başlayıb. Qız aman dilədi, rəhmi gəlmədi, bu vaxt Aytən Babayeva bakirə olmasını, bədbəxt etməməsi barədə aman diləyərək yalvarışına, fiziki cəhətdən ondan kəskin zəif olmasına məhəl qoymayıb. Həmin vaxt Rəsul Qafarlı qızın sifət və bədəninin müxtəlif nahiyələrinə əli ilə çoxsaylı zərbələr endirib, zorla cinsi əlaqədə olub. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Rəsul Qafarlı 11 il, 11 ay, 28 gün müddətinə azadlıqdan məhrum edilib. Hökmdən narazı qalan Rəsul Qafarlı apellyasiya şikayəti verib. O barəsində olan hökmün dəyişdirilməsini, cəzasının yüngülləşdirilməsini xahiş edib. Onun şikayətinə Bakı Apellyasiya Məhkəməsində hakim Namiq Məmmədovun sədirliyi ilə baş tutan iclasda araşdırılıb və şikayətin təmin olunması barədə qərar qəbul edilib. Bu qərardan narazı qalan Rəsul Qafarlı kassasiya şikayəti verib. Onun kassasiya şikayəti araşdırılması üçün Ali Məhkəməyə göndərilib. Hakim Tahir Kazımovun sədirliyi ilə baş tutan prosesdə kassasiya şikayətinin dəlilləri araşdırılıb. Sonda qərar elan edilib. Rəsul Qafarlının şikayəti təmin olunmayıb. Diqqətiniz üçün təşəkkürlər.